Sizin də oruç namazınız qəbul olsun. Deyir, mərhəmət duyğusu səndə yoxsa, tutduğun orucun nə mənası var? Sufranda yoxsula yerin yoxsa, bir ay ac qalmağın nə mənası var? Tərazın tartıda ayaq çəkirsə, dilin zəhər kimi qəlbin cidirsə, əlin rüşvə alıb, rüşvə verirsə, qıldığın namazın nə mənası var? Yalandan and içib alış-veriş eləyənlər, ağasından, xanımından əyri gedənlər, haqsızdan pul alıb haqlı eləyənlər, həccə getməğin nə mənası var? Haram pulu ilə vila tikənlər, yetimin həqqin bölüb yiyənlər, şər atıb bir-birinə bəddua eləyənlər, ölüncə yasinin nə mənası var? Namaz da, oruç da rahatdır qardaş, vicdanlı olmaq çətindir, əsl insan olmaq lazımdır, əməlsiz Quranın nə mənası var?